Vasif Məhərrəmlinin gözləri doldu. Gəl atanın yanına. Qızının hansı kəlməsi Vasif Məhərrəmlini kövrətdi? Biz yerə qurbanım. Tək övladına görə şəxsi həyatın üstündən xətt çəkən ata. Aşanın xoşbəxtliyi artıq mən xoşbəxtliyim. Bu hələ hamısı deyil. Uf, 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 uf. Vasif Məhərrəmlinin bacısının bu sözləri sizləri daha da kövrəldəcək. Əgər Vasif olmasaydı, bəlkə də mən də olmazdım. Hələ rəngarəngdə bu qədər gözyaşı axmamışdı. Və nəhayət, ilk dəfə Vasif Məhərrəmli və qızı Əfşan Məhərrəmlinin dueti. Sonra qorxuram ki, gec olsun, indi sevgilim gəl. Bezmişəm daha yalnızlıqdan, gəl gülüm, gülüm gəl. Bu cümə rəngarəngə mütləq baxın. Dünyanı gözəllik xilas edəcək, mən Aleksandra Boss. Rəngarəngin baş sponsoru Aleksandra Bosso Xəzgeyin mağazası. Rəngarəngə.